Realdasız biz hazırda Zəngilanın Araz çayına yaxın olan hissəsindəyik. Operatorumuzdan xahiş edəcəm ki, Araz çayını göstərsin. Həqiqətən də çox gözəl yəni çaydır və qürur verici bir mənzərədir. Elə biz İsrailli jurnalistlərlə son dayanacağımız Zəngilan oldu. Mənim yanımda da hazırda İsrailli jurnalist və dünən bizimlə birlikdə Ağdamada səfər eləyən Ariye Qut var. Xoş gördük bir daha. Biz iki gün ərzində işğaldan azad edilən ərazilərin demək olar ki, müəyyən bir hissəsini sizinlə birgə gəzdik və orada siz özünüz canlı şahidə çevrildiniz artıq erməni vandalizmini gözlərinizə gördünüz. İstəyirəm son səfər təəssüratlarınızı Real TV ilə bölüşəsiniz. Sağ olun, çox sağ olun. Mövzu elədir ki, doğrudan da biz bu mövzu ilə mən şəxsən illərlə məşğul oluram və illər ərzində Azərbaycanın haqq sözünü dünyaya çatdırılmasında çox işlər görmüşük. Bu baxımdan bu səfər mənim üçün bir tarixi səfər oldu. Ona görə ki, çox insanlar danışırdı, Ağdamda vəziyyət bərbaddır. Mən deyərdim ki, bütün ərazilər Ermənistan vandalizmin bir demək olar ki, kabus şəhəridir. Yəni, bu illər ərzində, 30 il ərzində bir sual yaranır ki, bu 30 il ərzində bu əraziləri nə üçün zəbt etmişsiniz? İnkişaf yox, yalnız vandalizm, yalnız faşizm. Erməni faşizmini biz burada açıq aydın görürük. Və bütün bu əraziləri dünyaya çatdırmaq üçün biz nə qədər çox gələk, nə qədər çox gedək, önəmlisi odur ki, bunu dünya bilsin. Önəmlisi odur ki, bunu yalnız Azərbaycanda deyil, daha çox dünyada bilsinlər. Biz buna çox böyük ehtiyac görürük. Və nə qədər çox dünya mediası, necə ki, biz görürük ki, Azərbaycan prezidenti demək olar ki, bütün dünya mediasına müraciət edib. Eyni zamanda bu informasiya müharibəsinin başında dayanır. Biz onu görürük və hiss edirik. Və bu özü-özlüyündə onu göstərir ki, nə qədər bura Azərbaycana və azad olunmuş ərazilərə dünya mediası gələcək, Azərbaycanın haqq səsini eşidəcəklər. Və biz də öz tərəfimizdən İsraildə yaşayan Azərbaycan kökənli insanlar hər zaman çalışırıq ki, bu məsələdə hər zaman Azərbaycanlı olaq. Hələ yol gedikcə mən düşündüm ki, bu mən xeyli şəkil çəkmişəm, xeyli dostum da şəkil çəkib. Və inanıram ki, biz bir gözəl bir sərgi keçirtməliyik bununla bağlı. Azad olunmuş ərazilərdə erməni vandalizmi, erməni faşizmi deyəndə ki, yoxdur, mən deyirəm, necə yoxdur? Gəlin, öz gözünüzlə baxın. Yəni, dünyada ermənilərə burada göstərirlər ki, yazıqlar, ağrıları böyükdür. Amma faktik olaraq ən böyük ağrı bizdədir. Biz Xocalında yaşamışıq 1992-ci ildə və insanları orada yalnız Azərbaycanlı olduğuna görə öldürüblər. Yalnız Azərbaycanlı olduğuna görə insanların başına oyun açıblar. Və biz mən dünən Ağdamdan gələndə mənə o ərazini Qarqar çayının üstünü göstərdilər və mən vaxtilə atamla kitab yazmışam Xocalı haqqında və orada insanlar məhz o Qarqar çayından danışırdı. Və bu mənə çox təsir elədi və Ağdamda olan vəziyyət, məscidlərdə olan vəziyyət, bu faktı mən bilmirdim, açıq deyim ki, Ağdamda Xurşud Banu Natəvanın qəbri var. Mən onu bilmən düşünürdüm ki, o Şuşadadır. Amma faktiki olaraq mənə dünən öz gözümlə göstərdilər ki, bunlar nəinki yaşayan insanlara, ölmüş insanlara da hörmət etmirlər. Və o faktlar ki, bugün məsələn Xurşud Banu Natəvanın qəbrini dağıdıblar və bu fakt özünü göstərir ki, bunlar nə tarixə, nə insanlığa, nə mənəviyyata sığışan bir millətdir. Mən bunu belə görürüm. Ermənilər dağıdıblar bu əraziləri, bunu gördük. Amma Azərbaycan hazırda bu ərazilərə can verməyə çalışır. Füzulidə də gördünüz ki, ora texnikalar cəlb olunub, iş gedir. Yəni, onu da şahid oldu. İstəyirəm, biraz da bizim tərəfdən quruculuq işlərindən danışaq. Nə deyim, mən onu deyə bilərəm ki, Azərbaycan dövləti son 17-18 il ərzində faktik olaraq yalnız inkişafla məşğul olub. Elə hərbi, belə deyək də, hərbi siyasi rəhbərlik bunu görür ki, fakt olaraq bizə hörmət eləmək üçün bizim güclü ordumuz olmalıydı. Cənab Prezidentin ən böyük gücü onda idi ki, onun arxasında Azərbaycan ordusu vardı, Azərbaycan əskəri vardı. Allah bütün şəhidləri rəhmət eləsin. O biri tərəfdən də biz nəyi görürük? Biz görürük ki, Azərbaycan heç nə dağıtmır. Məsələn, onlar nəsə tikib qoyublar, heç o da yoxdur.
Azərbaycan inkişaf ölkəsidir. Azərbaycan dünyaya deyir ki, mən multikultural ölkəyəm. Mən burada ya müsəlman, ya yahudi, ya deyək ki, başqa konfessiyalara baxmayaraq, mən bütün işləri görürəm və hörmət edirəm. Burada nə görürük? Burada biz darmadağınlıq görürük, burada mənəviyyatçılıq görürük. Və işlər baxımından mən inanıram ki, çox vaxt keçməyəcək və bugün açıq faktiki olaraq Cənubi Qafqazda Azərbaycanın siyasi gücü olmasa, Azərbaycanın geo-iqtisadi gücü olmasa, heç bir geosiyasi və geo-iqtisadi proyekti həyata keçirmək mümkün deyil. Nə qədər tez Ermənistan onu başa düşəcək, onların xeyrinə olacaq. Başa düşməyəcək, onsuz da Azərbaycan geosiyasi proyektləri həyata keçirir, illərlə keçirdir və neft proyektlərini götürək, biz ki, railway proyektlərini nəzərə tutsaq, bütün bu proyektlərdə birinci Azərbaycandır. Başqa ölkələr sonradan Azərbaycana qoşulur. Azərbaycan həm də burada bir təşəbbüskar kimi çıxış edir, həm regionun lideri kimi çıxış edir. Və çox gözəldir, mən gördüm bugün Füzuli Şah zəfər yolu çəkilir. Bu özü-özlüyündə çox böyük bir işdir. Çox. Necə ki, Cənab Prezident demişdi ki, biz bu Şuşa, Füzuli Şuşa yolunu onun üçün çəkirik ki, dünyada olan Azərbaycan diasporası gəlib Füzuliyə gəlsin, Füzulidən də Şuşanı görə bilsin. Bu çox gözəl bir proyektdir və gözəl bir ideyadır. Biz də İsraildə olan Azərbaycan diasporası bu proyektlərə yalnız və yalnız dəstək veririk və onu da deyə bilərəm ki, İsrail şirkətləri Qarabağın reabilitasiyasında ürəkdən kömək etmək istəyir və İsraildə olan bütün innovasiyaları, İsraildə olan yenilikləri Azərbaycana gətirmək hər zaman borcluyuq. Təşəkkür edirəm ətraflı məlumata görə. Çox sağ olun. Səfər təəssüratlarınızı bizlə bölüşdünüz. Bəli, qeyd edim ki, müsahibim siyasi şərhçi, İsrailli jurnalist Ariye Qutu idi. Biz həm Ariye Qutla, həm də Din Şumel Elmasla 2 gün ərzində Azərbaycan işğaldan azad edilən Ağdam şəhərini, Füzulini, Cəbrayılı və Zəngilanı gəzdik. Onlar orada erməni vandalizminin canlı şahidi oldular və son dayanacaq yerimizdə elə Zəngilan oldu. Zəngilanda da onunla son səfər təəssüratlarını ətraflı müzakirə elədik. Bizim İsrailli jurnalistlərin səfərindən çatdıracaqlarımız bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real Nefrini izləməkdə qalın.